Salam, bugün sizə həqiqi gəncə dovğasını necə hazırlayırlar onu göstərəcəm. Və əmin olun ki, çürümədən, əlavə lazımsız ləvəzmatlardan istifadə etmədən, hər kəsin büdcəsinə uyğun, ən pik nöqtələri göstərməklə, yenə də öz əllərimizlə öz sözünü deyəcək. Gəncə dovğası üçün lazım olacaq ləvəzmatlar. 3 litr qatıq, 2 ədəd yumurta, 2 xörək qaşığı un, 1 su bardağı düyü, yumru düyü olması mütləqdir və 1 çay qaşığı duz. Duz isə ən sonda əlavə edilir. Göyərtilərdən lazım olacaq 1 dəstə şüyüd, 2 dəstə kişniş, 3 dəstə spanaq və 1 az nanə. Öncədən düyünü və duzu çıxmaq şərti ilə bütün ləvəzmatları yaxşıca qarışdırırıq. Düyümüz isə öncədən bir kənarda qaynadılır. Qatıq yenicə qaynamağa başladığı an biz düyünü əlavə edirik. Dovğanı pişirdiyimiz zaman qarışdırmağı yaddan çıxartmamalıyıq və hazırladığımız göyərtiləri əlavə edirik. Göyərtinin rənginə diqqət yetirməliyik. Gördüyünüz kimi hələ də göyərtimizin rəngi solmayıb və bu o deməkdir ki, biraz daha da qarışdırmalıyıq. Bax belə, dovğamız qaynamağa başladığı an altını söndürürük. Unutmayın, dovğamızın çürüməməsi üçün yenə də qarışdırmağa davam etməliyik. Budur, əsl gəncə dovğası bax belə olur. Nuş olsun!